Sentyabrın 8-i jurnalistlerin beynəlxalq həmrəyliyi günüdür. 1958-ci ilin mayından qeyd edilir. Həmin il Beynəlxalq Jurnalistlər Təşkilatının Buxarestdə keçirilən 4-cü kongresində bununla bağlı qərar qəbul olunub. Dünya mediası üçün əlamətlər sayılan bu tarix 1943-cü il sentyabrın 8-də Hitlerçilər tərəfindən qətl edilmiş Çexiyalı jurnalist Julius Fučíkin xatirəsinə təsdiq edilir. Sentyabrın 8-i həmçinin Beynəlxalq Bilik Günü kimi qeyd edilir. UNESCO tərəfindən 1965-ci ildə təsis olunub. Belə bir tarixin qeyd olunmasında məqsəd savadlılığın insanlar, icmalar və ümumilikdə cəmiyyət üçün faydalı olmasına diqqət çəkməkdir. Xalq artisti Habil Əliyev 1927-ci ildə anadolu. O, Seyga, Bayatı Qacar, Bəstənigar, Bayatı Şiraz, Rahab, Bayatı Kürt, Caharga, Ras, Zabul muğamlarına yeni həyat, kamança nəfəsi verib. Virtuoz ifaçı, ustad sənətkar Habil Əliyev gözəl mahnıların da müəllifidir. Onun bəstələdiyi 15-dən artıq mahnı bu gündə tanınmış musiqiçilər tərəfindən sevilə-sevilə ifa olunur. Əməkdar incəsənət xadimi, aktyor və rejissor Hüseyin Ağatakişiyev Vaqif Səmədoğlunun məşhur Bəxt Üzü əsərini səhnəyə qoyan ilk rejissordur. Dram teatrında baş rejissor kimi fəaliyyət göstərib. 1989-cu ildə Gənclər Teatrını açıb. Vəfatına qədər teatrın bədii rəhbəri və direktor olub. Üzeyir Ömrü bədii televiziya filmində Üzeyir Acıbəylinin obrazını yaradıb. 1995-ci ildə İstanbulda Arşın Mallan musiqi komediyasını tamaşaya qoyub. Son romantizm dövrünü təmsil edən Alman bəstəkar Richard Strauss 1864-cü ildə Mühendə doğulub. Alman ekspresyonizminin parlaq nümayəndəsi sayılan Strauss həm də görkəmli dirijor olub. Don Juan, İtaliyadan, Zərdüş belə deyirdi, Don Kixot, simfonik poemaları, Elektra, Kölgəsiz Qadın, Arabella və digər operaları ilə məşhurdur.